Kanalımıza müraciət edən Şirvan şəhər sakini Şəhid ailəsi Əliyeva Bahar xanımın sözlərinə görə Şirvan şəhər xəstəxanasına yeni təyin olunmuş baş həkim İlham Mustafayev Şəhid ailəsinə şəkər dərmanlarını vermək istəmir. Bahar xanım qeyd edib ki, şəkər xəstəsi olaraq qeydiyyatda olmasına baxmayaraq dərmanlarını ala bilmir. Hətta baş həkimin otağının qarşısında mühafizəçilər dayanıb, içəri heç kəsi buraxmırlar. Baş həkim nə şəhid ailəsi tanıyır, nə də ki qazi. Ətraflı video sujetdə. Şirvan şəhərində olan yoldaşım Qarabağ şəhididir. Mən xəstəyəm, mən evin içərisində dərmanımı tapmıram. Dərman almağa pulum yoxdur, həkimə getməyə pulum yoxdur. Bilirsiniz ki, hər şey pulundadır. Pulsuz poliklinikanın, balinsanın qapısından içəri buraxmırlar. Heç kimi buraxmırlar. Mən hazırda şəkərlə uçotdayam. Oğlum şəkər xəstəliklə uçotdadır. Biz şəkər üçün bizə aid olan dərmanları biz ala bilmirik. Vermirlər. Mən bu günləri xəstəxanaya gedmişəm. Bir haradasa bir ay bundan qabaq da təzə baş həkimi gələndə getdim. Təzə gəlmişdi, 3-4 gün idi. Otağına buraxmadılar. Nə qədər orada yalvardım, yaxardım, mesestralar azada. Mənə buraxmadılar yanına. Göndərdilər mənə o poliklinikanın, deməli, mavinin yanına, klavrasın yox, mavinin yanına buraxdı, göndərdilər. Gəldim ora. Gəldim orada dedim ki, bəs mən şəkərlə çoxlayam, mən də oğlum da. Bizim şəkər dərmanlarımızı, zadımızı ala bilmirik də. Həmişə Allah Fərhad müəllimə ömür versin, can sağlığı versin. Fərhad müəllimin vaxtında, vaxtı-vaxtında dərmanlarımızı alırdıq. Bu təzə baş həkim gələndən dərman üzünə həsrətən dərmanlarımızı ala bilmirik. Bizə orada belə də az qalırlar ki, öldürələr. İndi də qorxumdan gedmirəm ora. Mən xəstəxanadan mənim kimi çox adamlar. Canımız ağrıyır, xəstəxanaya gedmirik. Nə də ki, dərmanlarımızı vermirlər, hal-hazırda biz şəkər xəstəsi öz dərmanımızı ala bilmirik. İndi də 10 gündür yatıram evdə xəstə balalarımla. Bu baş həkim heç kəsi tanımır, şəhid ailəsi bilmir, veteran bilmir, qazi bilmir, heç kəsə. O deyir ki, mən özəl xəstəxanayam, özəldir də xəstəxana, şəxsidir. Ona görə də daha biz əlimizi üzmüşük. Heç olmasa bu yollar zatlar karantin açılsaydı, karantin qutarsaydı, başqa rayonlarda gedib özümüzü malcə elətdirə bilərdik. Gedib özümüzü yoxlatdırardıq. 10 gündür xəstəlikdən evin içərisində biz can veririk. Xəstəxananın müdür oturduğu yerə təzə qapı qoyulub, qabağında axranlar dayanır, bir dənə adamı bıraxmırlar içəri. Mən bir gün səhər-səhərdə gedmişdim xəstəxanaya, aşağıda qapının ağzına tutdum, deyirəm ki, girmişəm içəri, deyirəm, həkimə gəlmişəm. Mənə deyir ki, sən həkimi neynirsən? Dedim, bacı, bura park döyür, bulvar döyür. Mən bura gəlmişəm, həkim mənə malcə eləsin, baxsın, müayinə eləsin, xəstəyəm. Yox, biz bilməliyik də, sən həkimi neynirsən? Mən gəlmişəm həkimə də. Mən şəkər dərmanlarımı ala bilmirəm oradan.